Hər vaxtın sevgili şagirdlər, bugünkü dərsimiz ədədi silsilələr yeni topuldan birinci hissədən ədədi silsilələr bölməsi. Baxaq çalışmalara. Məsələn, birinci çalışma mənfi 5, mənfi 8, mənfi 11, 11. Bu ədədi silsilələrin 9-cu həddini tapın. Birinci hədd A1-dir. Biz de 9'un zerd tapmak için demeli A9'u tapmalıyız. A1 üstü gel 8D. A9'un üstü üzeri olur. Yani 1'e 8, 9'u verir. Bundan evvelki videoda da ədədi silsilələr dərsini izah eləmişim. A1 bərabər mənfi 5'dir. A2 bərabər mənfi 8'dir. A3, A4. Bunlar sırayla gelir. İndi biz evvel D'ni tapalım. A1'imiz var. D yoxdur. D də bərabər A2 çıx A1. Yəni, mənfi 8 çıx, mənfi 5. Mənfilər toxuşur olur müsbət. Mənfi 8 üstə gəl 5. Burada da 8-dən də 5 çıxıram. 3. Mənfi 3. İndi damlayın. A1 üstə gəl 8. A1, yəni mənfi 5. Üstə gəl 8 vur D. 8 vur D-nin qiyməti. Məsələn, mənfi 5 üstə gəl. 8'i 3'e vururum 24, bir başa çıx 24. 24 ile 5 toplanır, cevabı verir, mənfi 29. Bu kadar. Geçek növbət çalışmalara. 3-cü. A3 beraber 8. D bərabər 2, A1 bərabər sual. Deməli, burada A1 bərabər, A3 çıx 2-dir. 3-dən 2 çıxandırsan, baxıram ki, 1 alınır. A3 8, belə deyildi, əziz şagirdlər. Burada çıxma olanda, məsələn, A'nın ayağı ilə D'nin əmsalının fərqi bunu verməli. Toplama olsa, məsələn, A1 bərabər, A3 bərabər, A1 üstü qədər 2-dir olur. A'nın indeksi ilə D'nin əmsalını cəmi bunu verməli ki, düzdür, düz gəlsin. Və salam. Deməli, oldu nə? A3, 8, çıx, 2 vur D, 2 vur 2. 8, çıx, 4, bərabər 4. Bitti. 5-ci çalışalım. A1 bərabər 39. D bərabər mənfi 3. Bizə deyir nə? A15. 15-ci hədd, yəni A15. A15 bərabər A1 üstə gəl 14 vur D. 1 ilə 14, 15 edir. A1-in qiymətini, D-nin qiymətini. D-nin qiymətini bura, A1-in qiymətini bura. Yerinə qoyub, özünüz həll edin. 7-ciyə baxaq. Ədədi silsilənin birinci həddi 5-ə. Üçüncü həddi 17-yə. Bizə deyir, ikinci həddi tapın. A1 üstü gəl A3 bərabər A2 üstü gəl A2. Yəni, burada 2 dənə A'dırsa, burada da 2 dənə A'dır. Yəni, əslində, bu 2, bu 2 A2'dir, düzdür mü? A1 üstü gəl A3. A1 ilə A5 üstü gəl 17. Bərabər desə 22. Buradan A2 də bərabər nəyə? 22-ni bölürəm 2-yə. Əslində, məsələn, A2-nin də sürü bu cür idi. A2 bərabər. A1 üstü gəl A3 böl 2. Məsələn, düzdür. A2-nin başqa bir üstü deyək var. A2 bərabər. A1 üstü gəl D. Burada D yoxdur. Bunlar var deyə bunlardan istifadə edirik. Yəni, baxın necə? Lord ilə necə? Bu 2 idi, düzdür mü? 1 üstü gəl 3 böl 2. 4 böl 2. 2 idi. Və yaxud A2, A1-dən A3-ün ortasındadır. Hər hər. Öz ətrafındakıların yarısına bərabərdir. Bura baxın, əziz şagirdlər. Bax, bu düstur var. Bu düstur var, buradan alın. Burada elə bil ki, 2 dənə A2 bərabər A1 üstü gəl A3, düz deyil mi? A2 bərabər A1 üstü gəl A3 böl 2. Yəni, bu 2 gedir, məxrəcə var. A1 də var, məsələn, 5 üstü gəl 17, yəni A3 böl 2. 22-ni də 2-yə bölürəm. Eləyib cavab. 11.
Üçüncü idi bu, yedinci. Dokuzuncuya baxaq. A1 bərabərdir 2, A2 bərabərdir 4, A4 bərabər sual. Sonra A1, sonra 10-cu buna oxşar, 11-ci, 11-ci çalışma ilə 5-ciyə uyğundur. Yazab 11 yazab burada. A1 bərabər 3, D bərabər 2, A8 bərabər sual. Bu 11-ci. Sonra yazıq 13-cü. 13-də. A1 bərabər mənfi 2, A8 bərabər 9 olarsa, 2-8 həddin cəmini tapın. Baxın bura. A1 verilib, A2 verilib, bizə deyir A4-ü tap. Necə tapıram? Əvvəl D-ni tapaq. Çünki A4-ün üstürü belədir də. A1 üstürür, üstürür, D. D-ni tapmaq üçün əziz şagirdlər. A2-dən çıxıram A1, üstürümüz var axı. Yəni 4 çıx 2 ödəyir 2. Bu 4-dür A2. A1-də 2-dir. 4-dən 2 çıxdım 2. İndi bunu həll edirəm. A1, yəni 2, üstə gəl. 3 vur D. 3 vur D-nin qiyməti 2. Məsələn 8. Burada bizə deyir A8 tap. A8 bərabər A1 üstə gəl 7-dir. A1 var, 2-D var. Qoy yerinə həll edin 2. S8-in düsturu. Belə bir düsturumuz var idi. A1 üstə gəl AN bölü 2 vurur. Yəni A1 üstə gəl N buradakı ədəd A8. Nəsə yazıqdır? S8 bərabər. A1 üstə gəl A8 bölü 2 vur 8. Və salam. A1 var mənfi 2. A8 var 9-dur. Hə, 2-nin 8-i burada aparalım 4 qalır. Elə bu cavabı da vururam neçəyə? Bunların cavabı vururam dövbəri. Bunun cavabını özünüz tapın. Yo, burada uşaqlar A8-i 19 verib. Mən çəkib 9 yazmışam. Onda siz də burada 19 yazıb 50 edin. Artıq markeri səvr eləyim bir dənə. A10 bərabər 12, A12 bərabər 16, bizə deyir A11-i tapın. Baxın bura. A11, 2 dənə A11, bərabər nəyə? A10 üstəyən A12-yə. Elə ki, belə olur da. Burada görə 2 dənə A-çı, yəni burada da 2 dənə A-11. Yəni bu 2 dənə A-11, bu da bu 2 dənə A, bu da 2 dənə A. Ayaqların cəmi 11 üstəgəl 11, 22, 10 üstəgəl 12 də 22. İndekslər cəmi eyni çə, deməli bunu bu şəkildə yazmaq olar. Yəni 11 üstəgəl 11 bərabər, 10 üstəgəl 12-yə bərabər olduğundan A-11 üstəgəl A-11 bərabər, A-10 üstəgəl A-12. İndi əslində belə yazılmalı. Bu 2 dənə A-11-dir. Həmin 2, 2 A11-dir. Bu 2 yedir, bunun birbaşa məxrəzində belə bir düstur alınır. Vəssalam. Baxın, doğru dildə də belə başa düşür. 10 üstə gələ 12, 22 bölü 2 bizə 11-i verir. Bu belə. Davam edək çalışmaya. A10 cavabı 12-dir.
Ha, 12'nin de cevabı 16'ydı. Böl 2. Vessalam. Hesablamanı yine özünüz yazın. Ben videoya çok vaxt sərf eləmək istəmirəm şagirdlər. 17'ye bakaq. Ədəd A4 bərabər 6,3. A7 bərabər 18 tam oldu. Bizə deyir silsilə fərqini tapın. Yəni D'ni tapın. Silsilə fərqini düşdürür. A7 çıxadır. 7 çıx, 4, 5, salam düşdürürüz. Belə etdi, D bərabər. A'm çıx, A'n. M çıx, N. Məs salam. A7 çıx, A4 nə edir? 18 tam 16 A7'dir. Çıx A4. 6 tam 14. Aşağıda 7 çıx 4, 3. Hesablayın, bölünürsə cavabı tapın. Sekiz, on dokuz. A15 çıx. A6 beraber 81 verir. Bize deyin, silsilə fərqini tapın. Yani D'ni. Yazaraq A15 çıx. A6. Məxrəz edib 15 çıx. A6. A15 çıx. A6 qiyməti verilib 81. Onun qiyməti 81. 15'den de 6 çıxar mıydı? 9, 81, 9, 19. Sonra 21 köşədə 2, 2 köşədə 2. Bu ədədi silsilənin 3-cü həddini tapın. Bunu heç düstürə burada düzə ehtiyac yoxdur. Baxın. Kökdə 2-ni vurub 2-yə. Yox, daha doğrusu. Kökdə 2-nin üstünə kökdə 2 gəlib elə 2 kökdə 2 düzdür? Bunun üzərinə gəlib kökdə 2. Deməli bunun da üzərinə kökdə 2 gəlməlidir. Vəssalam. Bunu da 2 kökdə 2-nin də üzərinə. Kökdə 2 gəlsə, eləyir 3 kökdə 2. Çünki 1 kökdə 2 deməkdir. Vəssalam. Növbət 3-cü hədd. Yəni 1-ci, 2-ci, 3-cü hədd. 8-ci, 9-cu hədd olsaydı. Məsələn, biz bunu ədə bayaq yazdığımızda 1-ci çalışma ki yazdıq. O formada həll edə bilərdik. 22. Silsilənin 3-cü və 17-ci hədlərinin cəmi 20-yə bərabərdir. Silsilənin ilk 19